Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Erməni jurnalist Voskan Sərkisyan bugün olduqca maraqlı məlumat paylaşıb. Jurnalistin verdiyi məlumata görə, Ermənistan Müdafiə Nazirliyinin hərbi qulluqçuları və rəsmi şəxsləri eyni zamanda Rusiya sülh məramları bugün Qazağın Əskiparak kəndinə gəliblər. Jurnalist iddia edir ki, hazırda Tavuş rayonundakı Azərbaycan anklavlarının geri verilməsi prosesi gedir. Jurnalist deyib ki, əvvəllər də biz bilirdik ki, SSR-nin xəritəsi Tavuşda da istifadə olunarsa, biz Əskiparak strategiyasını yolundan daha istifadə edə bilmərik. Azərbaycan bütün yolu öz nəzarətinə götürəcək. Çünki SSR-nin xəritəsinə görə bura onların ərazisidir, deyə jurnalist bildirib. Erməni jurnalistin sözlərinə görə Əskiparak kəndi ilə bərabər bir neçə kəndin də geri veriləcəyi gözlənilir. İqtisadçı Alim Qubadibadoğlu Azəri Çıraq Günəşli və Şahdəniz yataqlarının bugünə qədər əldə etdiyi gəlirlər barədə maraqlı paylaşım edib. Alimin yazdığına görə, Azəri Çıraq Günəşli yatağı 2001-ci ildən 2021-ci il 1 iyul tarixinə qədər 151,759 milyon ABŞ dolları gəlir əldə edib. Şahdəniz yatağı isə 2007-ci ildən 2021-ci il 1 iyul tarixinə qədər qazın və kondensat satışından 3,738 milyon ABŞ dolları gəlir əldə edib. Toplam neft və qaz gəlirləri isə 155 milyard 497 milyon dollar və ya hazırki məzənnə ilə desək 264 milyard 345 milyon manat olub. Alimin dediyinə görə bu hər adama 25 min manat və yaxud 4 nəfərdən ibarət hər ailə üçün 100 min manat vəsait deməkdir. Neft fondunun hazırki aktivlərinə gəlincə isə bu 44,109,9 milyon ABŞ dolları və ya 74,978,5 milyon manatdır. Bu isə o deməkdir ki, bütün mənbələrdən əldə edilmiş neft, qaz və faiz renta gəlirlərinin 28,3% qalıb, 71,7% isə xərclənib. Qafqaz Müsəlmanlar İdarəsi Azərbaycanda Məhərrəm ayının başlanacağı tarixi açıqlayıb. Qurumdan bildirilib ki, avqustun 10-da Azərbaycanda Məhərrəm ayı başlanacaq, avqustun 19-da isə Aşura günü olacaq. Prezident İlham Əliyev erməni təcavüzü nəticəsində zərər vurulmuş təhsil müəssisələrinin bərpası üçün 7 milyonun ayrılması ilə bağlı sərəncam imzaladı. Sərəncamda deyilir ki, 2020-ci il sentyabrın 27-sindən başlayaraq Ermənistan Respublikası Silahlı Qüvvələrinin Azərbaycan Respublikasının ərazisinə təcavüzü nəticəsində dəymiş ziyanın aradan qaldırılması ilə bağlı Gəncə, Ağdam, Göranboy və Tərtərdə zərər vurulmuş təhsil müəssisələrində təmir tikinti işlərinin həyata keçirilməsinin təmin edilməsi üçün Azərbaycan Respublikasının 2021-ci il dövlət büdcəsində nəzərdə tutulmuş Azərbaycan Respublikası Prezidentinin ehtiyat fondundan Azərbaycan Respublikasının Təhsil Nazirliyinə ilkin olaraq 7 milyon manat vəsait ayrılsın. Kəbildə Müdafiə Nazirliyinin evinə silahlı basqın olub. Əfqanistan Daxili İşlər Nazirliyinin verdiyi məlumata görə, Müdafiə Naziri Bismillah xan Məhəmmədinin evinə edilən hücum nəticəsində 8 nəfər həyatını itirib, 20 nəfər yaralanıb. Hələlik hücumu heç bir qruplaşma üzərinə götürməyib. Və sonda sabaha gözlənən havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə avqustun 5-də Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq. Əsasən yağmursuz keçəcək. Şimal küləyi əsəcək. Havanın temperaturu gecə 24-27, gündüz 36-39 dərəcə isti. Bəzi yerlərdə temperaturun 40 dərəcəyə qalxması gözlənilir. Bakıda gecə 24-26, gündüz 37-39 dərəcə isti olacaq. Atmosfer təzyiqi 700
%58 mm civə sütunu təşkil edəcək nisbi rütubət 50-55%, gündüz 25-30% təşkil edəcək. Abşeron çimərliklərində gözlənilən hava şəraitinə gələncə isə sabah şimal küləyi əsəcək. Şimal çimərliklərində suyun temperaturu 25-26, cənub çimərliklərində isə 26-27 dərəcə isti olacaq. Tibbi metroloji proqnoza gəlincə isə Abşeron yarımadasında isti hava şəraiti fonunda zəif küləklərin üstünlüyü və günün bəzi saatlarında havada yaranan durğunluq meteosessiz insanlar üçün əlverişsiz olacaq. Azərbaycanın rayonlarında isə əsasən hava yağmursuz olacaq, lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacaq, qısa müddətli yağış yağmağa ehtimalı var. Səhər ayrı-ayrı yerlərdə duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 21-26, gündüz 35-39 dərəcə isti, dağlarda gecə 13-18, gündüz 24-29 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.